Yeni renk sapı necə əlavə edirik? Ola bilər ki, çoxlarınız bunu bilirsiniz, amma bilməyənlər üçün yəqin ki, maraqlı olar. Belə düz toxumada sapı əlavə eləməyin metodu. Məsələn, baxın, toxuma əşyanın kənarları belə hörükülü olur, görüntü. Buna hörük deyirik. Həm də V hərfi deyə bilərik belə, baxın. Çünki həmin bu iki hissə, baxın, bir bu, bir de bu birisi. Bu ikisi bir dənə ilmədir. Da, gedirik. Deməli, sıranın başlığındakı ən birinci bu hörüyün ya da V'nin içinə keçirik, öndən arxaya. Təzə sapımızı keçirdirik bu şəkildə. Burada əgər bir atmalı sütun toxuyuruqsa, deməli 3 dənə zəncir yığmalıyıq. Sıranı başlayarkən zəncirlə başlayırsanızsa, toxuduğunuz sütunların hündürlüyünə görə edirik. Bir atmalı sütun üçün 3 zəncir toxuyuruq və bu 3 zənciri də elə həmin bir atmalı sütun kimi hesaba alırıq. Və bu şəkildə toxumağa davam edirik. Sütunlarımızı belə. Bu bir standart metoddur. Okay. İndi gəlin yeni rəng əlavə etməyi sizə bir metodla göstərim. Yeni deyil, həmin bu yaxınlarda video çəkmişəm, orada göy rəng sapdan istifadə edim. Kənarları düz toxumaq üçün necə davam eləmək lazımdır toxumağı. Həmin metod istifadə edəcəm indi, amma yeni rəng əlavə etməklə. İndi baxın, biz dedik ki, bizim burada hörüklərimiz var. Deməli, bu hörüyün bir yarısını, bizə baxan yarısı yox, arxaya baxan yarısını belə keçirik. Sapımızı çıxardırıq. Deməli, indi buradan qaydırıq həmin bu götürmədiyimiz hörüyün yarısını da götürürük. Və götürdüyümüzü bir daha götürürük. İkisini birdən. Sap alıb çıxardırım. Milçənin üstündə 2 dənə ilmə var. Sap alıb toxuyuram ikisini bir yerdə.